Azərbaycanlı idmançı Tofiq Musayev peşəkar karyerasında növbəti qələbəsini qazanıb. 71 kilogram çəki dərəcəsində mübarizə aparan təmsilçimiz Yaponiyanın Osaka şəhərində təşkil olmuş Rizin 16 turnirində uğur əldə edib. Orion idman klubunun üzvü Amerikalı Darren Krikşenk ilə qarşılaşıb. MMA qaydaları ilə keçirilmiş döyüş Musayevin zəfəri ilə başa çatıb. Məlum uğur sayəsində Musayev qələbə sayını 15-ə çatdırıb. Bugün vətənə qayıdan idmançımız Heydər Əliyev beynəlxalq hava limanında coşqu ilə qarşılanıb. Rəqib, yəni UFC-də vuruşub bildiyiniz kimi. UFC-nin idmançısı olub Darren Krikşenk. Yəni 21-11 idi rekordu. Şükürlər olsun ki, buna baxmayaraq yaxşı hazırlaşmışdı. Sağ olsun Ruslan müəllim, Ruslan Əfəndiyev məşqçilik altında məşqlərimizi yaxşı davam elətdirirdi. Yəni şükürlər olsun ki, əziyyətimiz ədər getmədi. Bu döyüşdən qalib ayırdıq, Azərbaycanın bayrağını orada qaldırdıq, layiqincə təmsil elədik. Tofiq Musayev növbəti döyüşünü avqust ayında keçirəcək. Həm yerlimizin rəqibinin adına iyun ayında baş tutacaq qarşılaşmalardan sonra aydınlıq gələcək. Xatırladaq ki, döyüşçümüz bundan öncə Yaponiyalı Nobimitsu Tysonu məğlub etmişdi.